Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanlı gənc musiqiçi Məmməd Bağır Misiroğlu dünyasını dəyişib. Bir az axşam azı istinadən xəbər verir ki, klarnet ifaçısı dənizdə batıb. Bu haqda sənət adamları məlumat yayıb. Bildirilib ki, Məmməd Bağır ötən gün vəfat edib. Qeyd edək ki, Məmməd Bağır bir çox müğənninin ansamblında çalışıb. Allah rəhmət eləsin.